Çıldırırım. Çağlar haydi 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 bir dakika ellerimizi saxlamayın. Bir dakika 27 saniye. Öləcəm nəfəsim kəsir ucum deyə yıxılacam yerə sizdən. Öləcəm nə olar bugün mən Bihter olmaq istəmirəm. Fatma Gül olmaq istəmirəm nə olar. Mənim taleyimi aparıb otduqda qoyub gəlməyin. Xahiş edirəm uşaqlar. Bir dakika nə oldu vaxtdan gec gedir. Çıxlar da day bir dakika. Bir dakika 10 saniye uşaqlar haydi nə olar ata bilərlər ona. O da çatır hemen vaxt uzandıqca. TikTok elə bilə bilə mənim motivasiyam pozur. 7 milyon uşaqlar bir dəqiqəmiz qalıb, hələ bir dəqiqə qalıb, ay Allah, dəli olacağım. Ay uşaqlar, nə olar, nə olar, nə olar, kömək edin, ay Allah, utacaq, yox, hiss edirəm. Hiss edirəm, bunu da otursam, mənim eşeğim öldü. Onlar axıra saxlayırlar, var yoxsuna naliyyət axıra saxlayırlar. Uşaqlar, nə olar, 5 kız varsa 30 saniyədə qoyun. 30 saniyədə qoyun varsa, ay Allah, çıldırıcıyım, deliriciyim, sıkılım. Ədə, bu nə dedi, yanda, ürəyim düşdü, qoxdum, bütün bura səsdir. Ay, uşaqlar, nə olar, xayiş edirəm, qoymayın da. Cahit bəy, Cahit bəy, uşaqlar, beşi qız, beşi qız, beşi qız, beşi qız, nə olar, beşi qız. Pisə, oduruq, oduruq, bunda da, pisə, psixolog çox sağ olun, kirin əlcəyin içsinə, kirin əlcəyin içsinə. Xəyalə xanım çox sağ olun, əlcəyin içsinə, əlcəyin içsinə. Xəyalə xanım çox sağ olun. Cahit, Cahit, çox sağ olun, Cahit bəy, çox Azərbaycan çox sağ ol, çox sağ ol. Çatır, çatır, qoyma, qoyma. Qoyma, qoyma, qoyma. Ay, mama, ay, mama, ay, mama, ay, mama. Eləmə onu, eləmə onu, eləmə onu, eləmə onu. Ay, mama, nə idi? Öldüm, öldüm. İçim, içimi yedi, ya Rəbbim. İçim, içimi yedi, ya Rəbbim. İçim, içimi yedi. Ay, nəfəsim kəsirdi Allah haqqı. Zahir, sizə çox sağ olunu bildirirəm. Hədiyə atanları, hər birimiz, Azərbaycan, Xəyalə, Əlizadə, hər birimiz kimin adı yadımdan çıxdısa çox-çox üzr istəyirəm. Ekran tıklayanlar, öpürəm.